Biraz özüvə dön. Biraz öz halıva döngünən. Ya Əli, görsən ki, cəmaat başqalarının eybləri ilə məşğuldur, sən öz eyblərindən məşğul ol. Yəni, gözün cəmaatın üstündən olmaqdan daha çox özünü düzəltməyə çalış. Nəinki cəmaatın eybini axtar, ki, filan kəs görüm nə işdir, filan kəsdə hansı eyb var, filan kəsdə hansı nöqsan var. Bir dəfə Həzrəti Musa aleyhisselam münacatda Allaha xitab elədi. Dedi, ya Rəbbim, ey mənim Rəbbim, Misirdə bir kişi var, yaxşı pulu var, imkanatı genişdir, sağlamlığı da var, tamamilə dinsiz adamdır, heç dini yoxdur. Bir dəfə olsun heç başı belə ağrımır. Yəni, dünya tamamilə bu kişiyə üz gətirib. Amma o tamamilə səndən üz döndərib. Bu necə olur, ya Rəbbi? Allah Teala buyurdu ki, ya Musa, mən o şəxsi hələ bu dünyada elə bir əzaba düçar etmişəm ki, heç kəsi onun qədər əzaba düçar etməmişəm. Soruşdu, ya Rəbbim, heç onun başı ağrımır. Onun hansı əzaba düçar eləmişsən? Buyurdu ki, Musa, mən onun özünü onun yadından çıxartmışam. Bir insanın özünü onun yadından çıxartsam, heç zaman o məni yadına sala bilməz. Vay o vaxtdan ki, bir insan özünü unuda. Özünü unutmaq bilirsiniz nə deməkdir? Yəni, hardan gəlmişəm, hardayam, hara gedəcəyəm?